Salam hörmətli izləyicilər, hardayıq? Buzovnada, Buzovnanın yenidən brend, gözəl bir ərazisi. Demək olar ki, torpağının dəyərindən bir azca baha qiymətə, vüsal 2 mərtəbə, möhtəşəm paket kupcalı ev. Bəli. Buradan da çölə çıxışımız var. İnşallah gəl, başlayaq. Qiymətini bəri başdan Dostlar, qiyməti burada torpağı hər halda bilirsiniz neçəyədir. Mərdəkan körpüsündən üzüb Buzovnaya gedəndə yolun sağ tərəfi, Şağan tərəfi, yəni bahalı bir ərazi. 5 sotun 5 sotun içində sənət dənə paket kupça. Hə. Bir dənə də ətrafını da götür. Demək, bura daxil ol. Sanitar qovşağı. Demək, kombiləri qoymağa, digər əşyalarımızı qoymaq üçün yerimiz. Hə, qalxaq ikinci mərtəbəyə. İntizarda qoymayaq, qiyməti öncədən deyək. Qiymət olaraq dostlar 179.000 manat. Sənət beton olaraq monolit. Kupça, beton monolit. Qardaş deyir elə tək bir dənə rozetka sistemi 70 manatdır. Kermogranitlər digər evlərdə məsəl üçün vurulur 10 manatlıq. Bu qardaş vurub 30 manatlıq. Yəni aboylar hamısı bahalı materiallardan istifadə olunur. Bu şərtdir. Düz işi qalıb. Qapısı qalıb. Çox az işi qalıb. Hər halda qapıdır, bir də pilləkəndir. Vəssalam. Burada bir yataq otağıdır. Genişliyinə də özünüz diqqətli baxın. Həqiqətən. Dostlar, bu ev belə desək, bu evin çöl görünüşünü vursaq, gəlib bizsiz tapırlar. Biz də özümüzə artıq söz vermişik ki, evin çöl istiqamətini göstərməyəcəyik. Yəni bizsiz gələn olmasın. Məsələn, burada geniş bir dənə balkon var. Balkonu genişdir. Balkondan dənizə panoraması da var. Yəni möhtəşəm bir evdir. Orada da bir dənə otaq var. Burada bunun sanitar qovşağı da var. Hər birinci mərtəbədə, ikinci mərtəbədə. Nə eləyək biz? Elə buradaca stop eləyək nəyə görə? Buzovnanın gözəl bir Buzovnanın yerində. gözəl bir ərazisidir. Qiymət olaraq 179.000 manat. Dostlar, evimiz möhtəşəm evdir, 2 mərtəbəli. Gözə girimli bir evdir. Beton monolit. 179.000 manata. Nömrəmiz ərazi məşhur olduğuna görə evin çöl görünüşünü götürmürük. 050 798 98 99 bütün kommunal xəttlərdə mövcuddur. Demək olar qarşısına qədər də asfalt yoldur. Onu qeyd eləyək ki, ikinci mərtəbədə 4 dənə yataq otağı, bir dənə sanitar qovşağı var. Bu belə pilləkanları hamısı səliqəli. Bir dənə sadəcə olaraq birinci mərtəbədə demək, mətbəx, sanitar qovşağı, qladovkası. Bu gördüyünüz otaq sadəcə yataq otağı kimi istifadə olunsa da, bura qonaq otağıdır. Yenə kimə maraqlı olsa buyursun. Bir dənə qapılar, bir də pilləkan qalıb. Yəni digər işlərimiz tamamlanıb. Ev sahibi də xüsusən qeyd edir ki, ən bahalı materiallardan istifadə olunub. Hər halda aboylardan, işıq sistemindən baxa bilərsiniz. Geniş bağçası var evin. 5 sotun içindədir. Yəni sadəcə olaraq ev məşhurdur deyə istəmirik ki, ətrafını göstərək. Kimə maraqlı olsa buyursun, gəlib baxa bilər.